Toylar Kralı, şov biznesin həm ciddi, həm də səmimi nümayəndəsi. Məşhur müğənni Manaf Ağayevin bir gününü çəkib sizə təqdim edəcək. Elə isə maraqlı açıqlamalara hazır olun. Övladlarından ağız dolusu danışan ifaçı böyük oğlu Elçinə niyə oxumağı qadağan edib? Yox, oxumaq istəyirdi, açığı mən qoymadım. Məşhur zamanında verdiyi hansı qərara görə peşmandı? Zamanında verdiyiniz qərar səhv olub. Təbii ki, səhv olub. İllərdir səhnədə olan sənətçi kimləri müğənni hesab etmir? Vay o günlər ki, o müğənni hiç tanımırlar, keçirlər, nə şəkil çəkdirlər, nə salam verirlər. Kimlər onu özündən çıxarır? Düğünləri görsən ki, məsələn, oxuya bilməyənlər baha gedir, ondan sonra oxuya bilməyənlər meydan oxuyur, qanunu sənəti olsun, oxusun. Manaf Ağayev hansı həmkarını dostun ağına çəkdi? Mənə sən maşına ehtiyacım var, verə bilərsən onu bir gün bana. Bütün bunlar birazdan məşhurla bir gündə. Azərbaycanım mənim, əhli müsəlmanım mənim. Azərbaycanım mənim, əhli müsəlmanım mənim. Əziz tamaşaçılar, diqqətinizi çatdırım ki, bugün bizim qonağımız, məşhurla bir gün verilişinin qonağı səsində sərhəd olmayan Manaf Ağayevdir. Manaf Ağayevlə bir gün keçirəcəyik. Hər halda hazırsınız da yəqin ki. İnşallah, hə. Yəni gündüz necə keçirir ümumiyyətlə? Darıxdırıcı bir gün mü olur? Yox, heç vaxt olur ki, darıxdırıcı deyəcək. Yəni o qədər işlər, güclər olur ki, darıxdırıcı yox. İndi təbii ki, efirimizə aid olan yerləri göstərəcəyik, harda oluruq, harda söhbət edirik. Efirə harada aid olmayan yerlərdə də olursunuz? Yox, yəni elə bir yer var ki, yəni efir üçün deyil də o, yəni o mənadan deyirəm. Yox, Allah eləməsin. Yəni demək istəyirəm ki, günlərim harda keçir, harda otururuq, harda çay içirik, harda bilyard oynayırıq, boş vaxtlarımızda təbii ki. Belə ümumiyyətlə ictimaiyyət arasında falan çıxıb eləyirsiniz tez-tez? Çıxıram, mən həməşə insanların içindəyim. Çünki bəzən elə məşhurlar var ki, bəzi məşhurlar, indi hamısına ona aid eləmirəm, sıxılırlar, kompleks yaranır, insanlar yox, arasında gəzərlik. Yox, olur, o olur, amma o olsa da o gözəllikdir. Yenə, hər kəs tanıyır sizi, hər kəs sevir, tanıyır, hər kəs hörmət edir. Bəli, mən burada məsələn 10-15 dəqiqə durdum, burada 10-15 dəqiqə bir kə bir 50-60 nəfər şəkil çəkdi. Daha bir dənə bir xanım düşdü maşından. Tanış oldu, bir kepka hədiyə elədi, maşında da göstərə bilərəm. Vallahi, baxarıq görürük. Hədiyə elədi. O, kimləri qeyri-populyar hesab edir? Vay o günlə ki, o müğənni hiç tanımırlar, keçirlər, nə şəkil çəkdirlər, nə salam verirlər. Gözəllikdir. Haradasa çətinlik də yaradır, amma gözəllikdir, məşhurluq. Hamı istəyər ki, məşhur olsun. Doğrudan da, həm də sevilsin də. Sevilsin də, məşhur var, biri var pis yolda məşhur olasan, biri var insan kimi, sənətkar kimi məşhur olmaq. Bu, gözəl bir şey. Bir zamanlar şov biznesdə nömrə bir adı üstündə savaş gedirdi. Çoxları özünü nömrə bir adlandırırdı. Maraqlıdır. Görəsən Manaf Ağayev bu sənətdə özünü neçənci görür? Manaf Ağayev bu dəqiqə hansı yerdədir şov biznesdə? Valla mən özümü heç vaxt, heç birinci yerdə olsam da heç vaxt demərəm onu. Etiraf eləməzsiniz. Heç vaxt onu demərəm, çünki o yaxşı şeydir, bu nömrə bir, nömrə iki. Ancaq bilirəm ki, 10 nəfərin içində mən amma bununla bağlı şov biznesdə yaman savaş gedirdi bir arada. Nömrə bir kimdir, nömrə iki kimdir? Görürsən, nətər yoxa çıxdı. Yəni o boş-boş şeylər. Bugün əslində səhnədə olan Manaf Ağayevdən fərqli bir Manaf Ağayev göstərməyə çalışacaq. İnşallah. Həftə sonu necə keçir görəsən? İnşallah, nə var onu göstərəcəm. Ailəsinə vaxt ayırır mı? Yoxsa ancaq sırf dostları ilə? Yəni, yox. Təbii ki, ailə birinci həmişə belə bir məsəl var. Birinci evin içi, sonra çölü. Mütəhəssis imkan dairəsində də, yəni bir də görsə işlərim o qədər olur ki, heç ailə ilə, maşallah, özüm boyda iki dənə oğlum var. Onlara ehtiyac yoxdur. Elçini mən tanıyıram. Elçin var, Müşfiq var. İkisi də elə mən boyda. Müşfiqlə tanış olmamışıq. Hə, elə tanış olmalıdır o deyil. Tanış olmalıdır. Mecdi Proçum sizə oxşuyur. Doğrudan, nə yaxşı. Mecdi Proçum üzr istəyirəm. Ama siz de oxşuyur. Allah biz kismet olar inşallah görüşürüz. İnşallah görüşürüz. Ama ben bildiğime göre Elçin sizin işlerinizi aparır. Ben işlerimi de hem de büyük oğlumdu.
Yani fərq eləməz, evladdan ikisi də gözəldir. Yani, o birisi nə işlə məşğul olur? O birisi bankda işləyirdi, indi hal-hazır işləmir bu dəqiqə. İşsizdir. Hə, elə yüngülvari bizneslə məşğuldur, yüngülvari, xırda para, hələlik. İndi manaf ağayevin evladlarıdır da onlar. Onlar üçün müəyyən şeylərdə məhli gəlir. İnşallah, yavaş-yavaş örgənsin, yani bilsin əzəbəziyyət. Səsi var Müşfiqin? Müşfiqin yox, elçinin var. Elçinin var. Oxumaq istəyir. Övladlarından ağız dolusu danışan ifaçı böyük oğlu Elçinə niyə oxumaq qadağan edib? Oxumaq istəyirdi, açığı mən qoymadım. Maşallah, gözəl, möhtəşəm bir yerdə işləyir. Yəni, istəmirəm, reklam olunsun. Hı-hı. Çox gözəl bir, böyük bir yerdə işləyir. Maraqlıdır, əgər bu sənət pisdirsə, siz bu dəqiqə yox, bu sənətdə... Yox, pis deyil. Bu sənət kimi işləyirəm ki, dünyada sənət yoxdur. O gendən gələn bir şey var. Bəli, amma bugün çox çətinləşir. O dövür 20 il bundan qabaq çox asandıydı. İndi o səviyyə gəlib çəkmək üçün nələr götürməlisən, nələr əziyyət çəkməlisən. Baxma, siz bir dəstək olarsınız. Yox, xeyri yoxdur. Toyların azalması deyəsən büdcənizə yaman təsir edib. Özümə bir dəqiqə dəstək ola bilmirəm. Çətindir, vallahi çətindir. Həm də ki, müfəqqətdir. Bir də ki, möhtəşəm sənət olsaydı, təbii ki, onun qabağını kəsmək olmaz. Allah tərəfindən günah. Amma bilirsən, ortalardan var da çoxdur. O özüm özümə dəstək ola bilmirəm. Tamaşaçılara da mən bir açıqlamasını verək. Maddi durum mu aşağı düşür? Yox, maddi nə var ki, Allah şükür bütün kanallar üzüm açıqdır. Təmənnasız mənim pul verən vaxtı. Yox, ola bilər konsertlə bağlı, kliplə bağlı. Yox, çətindir. Ümumiyyətlə çətindir. Ümumiyyətlə çətindir. İndi yəni, bu ifanı da pulla alırsınız da. Maddiyyət demirəm. Çətindir. Yəni çox çətindir. Yəni adicə bir dənə bir söz deyirsən, o sözün dalından 4 dənəsində qoşur. Əsəbdir, nervidir, başa düşsən. Biz əslində bu sənət gözəldir. Bu sənətlə mən hər şeyi qurmuşam. Bu sənətlə tanınmışam. Bu sənətimlə mən axtarıb tapıb bu gün çəkiliş eləyirsiniz. Amma çətinliyi çoxdur. Çox çətindir. Vallahi billahi bu sənətdə olmayana qədər. Yəni bu çətinliyi gördüyünüzə görə. Ona görə istəmirəm mənim evladım çətinlik yoxdur. Evlad kənarda dur. Evlad da işləyir, gözəl vəzifəsi, gözəl işi gücü, atası da dəstək olacaq, işləyəcək. Elə ham oxuyan deyək. Nə yaxşı. Bir də bir məsələ var da. Mən sizin əslində necə bir insan olduğunuzu bilirəm. Bir çoxları da bilir. İndi ola bilər səhnədə gördükləri Manaf Ağayevin xarakteri ola bilər biraz başqa cür görünə bilər. Adi həyatda dostları ayrı cür tərif eləyə bilər ona, ayrı cür xarakterizə eləyə bilər. Qonaqpərvər olduğunuzu bilirəm. Amma nədənsə, evə çəkiliş falan istəmirsiniz. Bunun səbəbi nədir? Amma zamanında icazə vermişsiniz. Zamanında çəkiblər, göstərmişəm. Kütləvi informasiya vasitələrində bu barədə geniş yazılırdı. Çünki, amma bir deyib nəsə bir elə bir ki, bir sərhəd qoydunuz ki, mən evimi falan istəmirəm. Gözəl izah verir. Aha. Birincisi, yəni, yanlış anlaşılmasın əslində. Yo, mən onu dəfələrlə demişəm ki, məsələn, elə adamlar evi yoxdur, elə adamlar kasıb yaşayır, evi göstərirsən, öz düşüncəsi ilə baxır ki, bunun risofqalığına bax, evin göstərir. Amma bunlar başa düşmür ki, biz evi istəmirik, əslində heç kim istəmir. Göz var, nəzər var. Manaf bəy, gözdən nəzərdən qorunmaq üçün o qədər vasitələr var ki, məsələn, göz muncuğu, üzərlik və s. Amma veriliş budur, veriliş budur. Çünki müğənninin həyatı maraqlıdır, evi yaşadığı evi maraqlıdır, ailəsi uşağın maraqlıdır. Ona görə də qardaş, vaxtında sadəlik elədik, çəkdirdik, evdə çəkdirdik, bağda çəkdirdik. Kimləsə biz qorumuruq ki, biz halal zəhmətimizdən cəmaatın unvermağı var, cəmaatın restoranı var, cəmaatın şadır, bir dənə bir ev eləyə bilmərik ki, biz 30 ildir, 40 ildir. Ona görə yox. Onda belə bir şey deyim də, o zamanında verdiyiniz qərar səhv olub. Sənətçi zamanında verdiyi hansı qərara görə peşmandı? Təbii ki, səhv olub. Bugün görürəm ki, səhv olub. Bugün anladım ki, səhv olub. Artıq səhvi düzəldirsiniz. Çünki lazım deyil, müğənninin özün çək, həyatın çək. Neysə müğənnin, mən məsələn xoşlanmıram, müğənnin gəlib ailəsin çəkirlər, çəkdirənə də pis baxmıram, çəkdirmənlər, amma mən sevmirəm ki, mən, məsələn, mənim aləmin neyirsən ki, mənlə danışsansa elə, məni danışır, mənim aləmin neyirsən. Amma bəzi ölkələrdə bu başqa cür inkişaf edir, paparazzilər falan, bilirsən niyə? İstəsəz də, istəməsəz bilirsən də, niyə? Ailənlə də sizi görüntü verəcəklər. Bilirsən niyə? Çünki başqa ölkə hazırdır, onlar üçün... Biz hələ hazırlıqlı deyirik. Biz hazırlıq deyirik, bizdə bizə nə olur? Flankəs evin göstərdi, flankəsin evin gördüyün görməmişdi kimi. Başa düşürəm, nə olar evin göstərdi, nə olar? Evin göstərdi, göstərdi. Adam əziyyət çəkir, flankəs illəri səhnədədir. Flankəs qıza bir dənə söz, bəlkə də söz demir, səni qulağını belə dənə çəkib. Hayır, nə var burada, nə var? Onu tez biz şirdirik, ona görə də ehtiyatda olmaq lazımdır. Maksimum dərəcədə. Adicə çıxırsan efirə, danışırsan, bir dənə bir sözün elə bir zarafata,
Zarafat'a bir tane söz desen falan filan. Taraf onu tuttu, başlık koydu, çıktı getirdi. Biz, ucundan tutup bizde de bedbaksılık nedir? Onu tam okumurlar, başlık lazımdı. Başlık, he. He, başlık lazımdı. Başlıkla da cöpsü de, çünkü cemaat hazır değil ona. Birinin gözünden düşürsen, biri deyir, eşime bundan gözlemez. Onu bilmirik. O yanlış anlaşılma meselesi var. Yani ona göre bizde kardeş, bu şeye hazır değiliz. Neçə dəqiqəlik söhbətdən sonra bizim məşhur yollanır dərziyə. Komfortlu avtomobildə yerini rahatlayan Şaiq də bir nağılda deyildiyi kimi yola nərdivan salır. Neçə ildə avtomobil idarə edirsiniz? Neçə ildi? Haradasa 94-dən zaddan. Yaxşı sürürsünüz? Belə. Demərəm də mənim ki, maç sürən yoxdur. Belə yaxşı sürürəm. Sürücü falan yoxdur belə, kömək eləsin. Yox, varımdır, varımdır. Sürücüm də var. Nədənsə sürücü yoxdur. Dedim, bugün çəkilişdir, yəni bugün özüm olmalıyam ki, rahat oturaq danışaq. Mən qaydalardan danışmaq istəyirəm, kəmər taxmamışsınız, nəsə? Kəmərin çəkilişi. Yavaş sürətlə getdiyimiz yerə. Yavaş gedirik, həm də ki, danışırıq ona görə. Amma lazımdır da, təbii ki. Təbii ki, hər şey lazımdır. Siz bir dənə gedin, bir yoxladın, görün, mənim bir dənə bir imkan var, bir dənə narşinim var. Dəqiq sürürsünüz də. Bəli, dəqiq sürürəm. Və gələn gündə ola bilərik, səhv də eləyə bilərik. Həmən günü gələn gündə cərimə aparıb ödəyirəm. Nə yaxşı. Adam var, 50 dənə imkası var, 30 dənə imkası var. Kimdir o? Orada bir adamlar var, nə bilim, çoxdur. Elə bir məşhurlardan deyirsiniz? Öylə məşhurdan da, məşhur olmayandan da. Amma mən qoymaram ora. Bir dənə varımsa, onu sırazı pozdurmaq, yaz. Pulumu verib, cərməmi verib, sildirmək. Şov biznesdə ümumiyyətlə münasibətinizin belə gərgin olduğu var həmkarlarınızdan? Yox, çox şükür. Hamısına yaxşıdır münasibətlər qaydasındadır? Çox şükür, yox, mən elə bir adamam ki, mənlə işin yoxdursa mən... Dəymənə dəymirəm sənə. Hə, dəymərəm sənə, belə də ki, hamısı sağ olsun. Aqsaqqal kimi hörmət edirlər, insan kimi hörmət edirlər. Sayırlar məni, çox sağ olsunlar. Yəni, mən narazı deyirəm. Hamısı ilə də münasibətim. Bəli, onun yaxın dostlarım var. Gündəlik oturduqlarım var. Var, məsələn, gündəlik otururam Mədələ Şükürovna. Vasif Məhərrəmli ilə, Nadir Qafarzadə, İzzət Bağırov. Bəli, yaxın dostlarım. Çünki bəzən bilər ki, şov bizneslə dostum. Yox, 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 yox. Yəni, obilərin adını niyə çəkmirəm? Yəni, bunlarla gündə demək olar ki, görüşürəm. Gündə. Konsertlə bağlı nəsə bir fikir yox? Konsertlə bağlı, yəni, mən həmişə demişəm, hamıya qibdə eləyirəm yaxşı mənada ki, halaldır. Konsert vermək çox hasant bir şey deyil. Həmi maddi tərəfdən, həmi oxumaq tərəfdən, həmi ciddilik tərəfdən, hər tərəfdən çətindir. Mən ona hələ hazır deyiləm. Yəni, oxumağımla, amma mən həmişə belə bir söz deyirəm ki, valla, mənim apardığım toyların hər bir konsertdir. İnanmayanda... Buyursun, gəlsin, baxsın. Baxsın, baxmaqdan da əlavə internet var. Orada minlərlə toylar var, minlərlə ayrı-ayrı toylar. Görsünlər orada alqışları, orada cəmaatın istəyin, sevgisin. İndi o öz yerində təbii ki, amma indi öz aramızda konsertin olması da daha maraqlı. Mən dedim axı, birinci onu dedim ki, gözəldir, ən azından hesabat konserti deyilsin. Hesabat konserti. Ki, bəli, mən buyam. Amma mən də demək istəyirəm ki, o təmbəllikdir, məni oranı doldurmaq üçün. Yəni, bunu tamaşaçı da bilir, siz də bilirsiniz, mən də biləm ki, yəni 2000 ilə bunun... Elə dostlaşına doldurar oranı, heç başqa adama lazım deyil. Bilet çatmaz deyirsiniz yəni. Hətta bəli, mənim ona heç bir şübhəm yoxdur. Bütün arzularına çatan müğənni yalnız bir arzusunu reallaşdıra bilməyib. Maraqlıdır. Görəsən, o nə arzudur? Mənim həyatda elə bir dənə arzum o qalıb, bilmək istəsən. Konsert. Bəli, o mənim sən sualı verirlər ki, istəyərsən, dedim, valla, yox, elə bu isim qeydə Azərbaycanla tanısınlar, bu fəziyyətdə qalım, ayrı yer lazım deyil. O səviyyədə də sənətim yoxdur, mən dünya yolduz olum. Yoxumdur sənətim, heç olmaq da istəmirəm. Maraqlı itiraflar eləyirsiniz. Yox, olanı demək lazımdır. Yəni, mən durum deyim ki, ay, mən Qollivudda oxuyacam, nə bilim, filan yerdə konsert verəcəm. Yəni, o bizlik deyil axı, bizim işimiz deyil.
Əziz dostlarımız, məşhurumuzla biz gəlmişik. O geyimə çox xüsusi fikir verəndə, amma bugün nəsə qara geyinib başdan ayağa. Qara biz arada bir... qırmızı geyinirdiniz. Yox, da indi orada çöldə zadda olanda kürkü kimi geyinirəm. Hə. Qara da biraz açıq etiraf edeyim ki, biraz arıq göstərir. Amma arıq sizə çox kök deyilsiniz, yox? Çox kök olmasam da biraz etki üçün. Necə çox kök deyilsiniz, qarın çıxıb. Mən zarafat eləyirəm. Sevir, yəni bu qara rəngləri. Mənim bir dəfən biri sual verdi ki, ayıb deyil, bu boyda nə kök əlmişsən? Boyuna görə çəkisi artıq olan ifaçı bunu belə izah etdi. Da bilmədim nə tapam, nə deyəm də düz deyil axı. Dedim, hə qardaş, bu dönər də öyə qoç ətidir. Qoç ətidir, yaxşı yeməklər var orada. İndi bu yeyib içməkdən əmələ gəlir, amma mənim gözəlliyim bir dənə odur ki, mənim boyum var, götürür. Kişi də ki, balqonsuz ev nə gün də olur. Hə də, boy nə qədə idi? 1.85. 1.85, maşallah, boy da var da. Boy var, boy var. Ustamız da buradadır, indi məlumat verər ki, ona nə qeyim yaraşar daha çox. Malak mənim qaməti gözəldir. Hər zaman biz Malak mənimcə artıq neçə illərdə həm dostluq münasibətimiz var, həm işbirliyimiz var. Malak mənim qaməti gözəldir. İnsan var ki, boy ola bilər. Boyu hündür ola bilər, amma sırf o qamət Malak mənimdə var. Sadəcə ölçülər düzgün götürülməlidir ki, yəni biraz qaməti hündür olan, balaca bu nahiyələrdə kök olan insan. Hələ nahiyələrdə. Bəli, gizlətməyə çalışır. Rifat gizlətməyə çalışır hər samaşaçılar, nahiyələrdə. Bəs odur da. O deyir, kör kör gör gör, kökdür də bu kişi. Amma geyimə elə geyinməlidir ki, yox, kökəm, yox, 5-6 kilo artıq var. Qamət pazbalət edirdi ona da. Amma yenə deyirəm də, mənim boyum onu götürür. O da ki, elə bir şeydir ki, bir ay məşq eləsəm, çörə yemsəm. O da məndən də hündürsüz, maşallah. Sən nədir, Rüfətdən də hündürəm. Qamətdir. Qamətdir, bəli. Nə parça seçirik burdan? Yox, parça sözünü açıq, indi kaşmirlərə baxırdıq. Çünki mövsümlə əlaqədər, bəli. Ben bunu yaxşı çək, gözəl kaşmirdir, istəyirəm bundan. Bir nəfər etkimişlər, adını deməyəcəm də, onun əlində gördüm, reklam olunmasın, çünki ona düşmür. Çünki... Göstərər ya onda kim etkimişdir, kim haqqında söhbət gedir. Çünki o qədər gözəl palto deymişdilər, xoşum gəldi. Dedi ki, tələsmə başqa svetlə də gəlir də, onu da tikərəm. Biz xəzdəyində bunu istədim mən Malak Məhəmməd təklif edin. Çünki dediyi insanı biz xəzdən tikməmişdik. Bu mövsümdə, bu ildə... Kümən də dedim ki, elə tik ki, ondan yaxşı olsun. Ondan yaxşı olsun. O da təzə. Var da bu şovizdə, əslində bu yaxşıdır. Yəni biz tikiyik Malak Məhəmməd üçün. Həlbəttə dostumuzdur. Əslində dostumuzdur. Dostumuzdur, yəni dil xoşluq eləyirik. Yəni əslində də mənim ki, ondan yaxşı olsun. O dil xoşlanıb siz vəziyyətə qoyacaq sizə. Ondan yaxşı tiksin buna. Bəli, ona yaxşı tikirik, o dil ondan da yaxşı tiksin. Buna tikirik, bu dil ondan da yaxşı. Biznesə baxa, hər samaşaçılar görürsünüz. Bu da biznesin ayrı bicliyidir. Bəli, bəli, bəli. Malak mənim kaşşubu gətirin də zəhmət olmasın. Hə, hazırdır. Çətir qaqa, keçir, dora keçim gelim. Hə, mövsümlə əlaqəli, bu rəngi də xoşdurduk deyəsən, hə? Yox, bu rəngdən keçdik, bu rəngdən kostüm var deyim, palto istəmirəm, mən bundan çəkəyik. Bu rəngi. Əslində bu gözəl rəngdir. Bütün rənglərə daha çox üstünlüyü verir. Əslində gözəl rəngdir bu, amma kökü adam üçün bu biraz daha kök göstərər. Həm də ki, belə rənglərdə çox varım. Həm də göstərərik də monitorda da ki, sir qalmasın da kimi sir qalmasın. Görün kimi çirki kimlərsə, Manaq məlimdir ki, həmin adamda var bu geyimdə. Mütlə. İncimez bizden düştüler. Yok indi ben buradan onu öpeceğim. Salam, salam dedik. Öpeceğim onu. Aaa Vasim Məhərrəmli. Vasim Məhərrəmli. Ama çok güzeldi. Ha, yeri geldi. Güzeldi. Bak bak o ad, ad münasibetiyle tezden öperem. Bak ben öperem. Tebrik ederim. Tebrik ederim. Tebrik ederim. Öperem. Bu kostümün qiyməti nə qədərdir?
biz malumatlar... Peki de bunun ne var çok? Yok, burada gizli bir şey yok. Yani sadece biz dostluk münasebetimiz var. Her zaman üreyi sil 500 atır, üreyi sil 1000 atır. Evet, onu göre demirəm o. Sadece... 800 arası. 1800 arası. 1000 dolar. Tamam, tamam. Ha, elə bildim 1800. Yox, əlim ayağı məsəl 800-dən 1000-ə qədər qiymət. 800-dən 1000-ə. 900 adam var, 1000 adam var, 800. O yəni tikilişə uyğun şəkildə o qiymət qoyulur, yoxsa ki material qiymətindən az 500-ə də var. Səni elə belə yerə gətmişəm ki. Oo, salam verək. Şunun oynayanını axtarıram. Oynayanında oturub orada bizim dostumuz, qardaşımız. Bu gün dostlara həsr elədi. Bəli, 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 bəli. Salam verək. Gəlmək olar, icazə verirsiniz? Hə. Xoş gördük sizi. Salam qardaş. Emin bizim dostumuzdur, həm də ki, elə bura bilyard sat bunundur. Gəlirik boş vaxtlarımızda elə Eminin özünə. Oynaya bilirsiniz yoxsa? İndi görərsən nə tələb olur. Doğrudan? Eminin özü ilə. Eminin özü ilə oynayır. Mənim bayaqdan deyir. Hə, bu oxumaq deyil ki, bacarmayaq. Bilyarddır bu. Həftə sonu özünə vaxt ayıran məşhur bilyard... O qədər dəyərli dostları var ki, həqiqətən də. Bir məkandan çıxırıq, o bir məkana bizi qonaq dəvət edirlər. Gedirik, yaxşı da qarşılıqlar bizi, maşallah. Emin müəllim də o dostlardandır, düzdür mü? Bəli, bəli, Emin bizim yaxın dostumuzdur, qardaşımızdır. Təkcə bugün çəkiliş xatirinə deyil. Yox, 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 onsuz da elə gəlir, boş vaxtlarımıza gəlib bilər. Biz ucuzmasına baxmayaraq, amma yenə də... Amma indi bugün mən açıq etiraf edirəm ki, Emin qəlbimi qırmadı, məni uduzdu, amma mən həmişə Emin uduzmuşam. Hə, yəni yaxşı oyunçudur. Bugünləri yəni gördüm ki, çəkilişə görə yəni elə belə oynayır, yola verir. O da onun böyüklüyüdür. Udmadı məni, xar eləmədi, amma oyunçudur. Amma birinci yaman başlamışdı, yəni müəllim. Hə, birinci başladı, sonra peşman oldu da, dedi, kəşmə səhv edirəm. Həmişə bax, belə dostlarınız da ətrafınızda var olsun. Mən həqiqətən də tam səmimi edirəm. Çünki dostcanlı bir insandır Manaf Ağayı. Bir çoxları da bilir bunu. Əgər mən bu obyekti özüm iki bilib gəlib birbaşa cəhsiz girmişəmsə, oturmuşumsa, öz yerimdir. Özümünki demişkən, obyekt filan var belə biznes şəxsi? Yox, yoxumdur, amma nə dəxil var dostlarımınki, elə bizimkilər də fərq. Onun üçün bəlkə bu qədər güvənirsiniz, arxayın olursunuz, əlavə biznes yoxdur. Bilir ki, mən güvənmədiyim yerə heç vaxt nə zəng vurmaram, nə gəlmərəm. Yox, Allah eləməzsin, yəni güvəndiyim yerdir. Bilyarxana yoxdur. Mən o mənada sual vermədim. Əslində, bir çox şov biznes nümayəndələri bu sənətlə biznes qurublar özlərinə əlavə indi. Kimisi ticarətlə məşğuldur, kimisi indi ola bilər, böyük bir biznesi var. Manaf Ağayevin bu illər ərzində nəcə bir biznesi yoxdur? Sualı belə qoyun. Qoyun, deyim. Şayqın bizneslə bağlı verdiyi suala ifaçı görün nə cavab verdi? Manaf Ağayev, 4 bacı, 4 qardaş, hamımız... Qaçqın düşdük 93-cü ildə bura, hamımız yerləşdik o pişdilə. Bugünləri şükürlər olsun ki, onların heç birin o pişdildə yoxdur. Manafın biznesi olub, bacıdır, ev alıb, qardaşdır, ev alıb, qardaş uşağıdır, ev alıb, bacı uşağıdır, köçütmək lazımdır, köçüdüm. Bütün nəsilə əlimdən gələn. Gücünüz nəyə çatıbsa? Gücüm nəyə çatıbsa, olmuşam, bugünkü günə qədər də olam. Səncə, bunlarla biznes... Bu, böyük biznesdir artıq. Hə, bundan çıxıb, mən də müğənniyəm də, yəni 6 ay toya gedirik, 6 ay evdəyik. Yəni, bunları eləmişəmsə, bugün nəsildə az adam yoxdursa, hamısı bir qazan evdə qaynıyırsa, elə mənim biznesimdir. Əlbəttə, yox, mən nəyə görə əslində bu məsələyə aydınlıq gətirdim. Bir çoxları, hər kəs sizi zəngin pullu bilir də, təkcə sizdən söhbət gelmir. Yox, o xəşdəməmə görədir, o xəşdəməmə görədir. Hə, indi bahalı avtomobildə təbii ki, olmalıdır. Adam illərdə əziyyət çəkirsə, o mütləq olmalıdır. Bir villası, bağ evi olmalıdır. Bunlar istər-istəməz müzakirə olunur kütləvi informasiya vasitələrində tez-tez. Bunlar təkrar o mövzuya qayıtmaq olmasın. İndi bəzi tamaşaçılarımız fikirləşirlər ki, Manaf Ağayevin yəqin ki, biznesi var, pul qazandığı yerlər falan. Bu haqqında demişəm, amma... Əslində görürsünüz də, bu sualan Manaf Ağayev özünə məxsus şəkildə cavab verir. Bu cavab da qanə eləyər yəqin bir çoxlarını. Yox, mən əslində düz deyirlər, olmalıdır. Yəni, burada yalan olan əzmaşaçılar Ancaq mən
Yenə deyirəm, noldan başlamışam. Bütün nəsil üstümdə olduğu üçün noldan başlamışam. Olanların da sağlığına qismət, hər şey olsun, gözü olanda gözü çıxsın. Çünki halal zəhmətlə qazanan oğlanın hər şeyi nə olsa halal, halal olsun da. Yəni mən noldan gəlmişəm, sıfırdan. Mən obşteldə yaşamışam. Obşteldən düşüb Lexus-u minib bir villada yaşamaq elə bu biznes deməkdir. Bir dənə də bir oğlan çıxıb deyənməz ki, mən buna qaldırdım, mən buna kömək elədim. Bax, mən xoşbəxtçiliyim oldu, bir gün Allah çıx. Yəni, özüm zəhmətimlə, öz əziyyətimlə eləyəndə özüm mən elə bir oğlanam ki, mənə bir dənə bir manatda şey elə, onu ölən bir gününə qədər efirdə deyəcəm ki, mənə bir yaxşılıq eləyib. Çünki mən Allahdan qorxan adamım, onu demək lazımdır. Aha. Ən azından demək lazımdır. Heç olmaya qaytarmırsan, onu dey, o insan da rahat olur onda. Allah da rahat olur, özün də rahatlaşır, rahatlaşırsan. Necə yəni, sən kimsə diski bıraxıb, kimsə sənə klip çəkdirib, kimsə sənə efirə çıxardıb, sən bunun adını bir dəfən çəkmirsən. Bunu Allah götürməz, Allah səni elə fırada tərsə kəllamaya Allah eləyər ki, deyər ki, bax, sənə düşmür. Həmkarlar arasında əslində var belələr. Var, çoxdur, bəs onun üçün deyirəm də. Amma olub, məsələn, müəyyən dostlarım olub, o cavan vaxtlarımda təzə gələndə, məsələn, kaset sat, pıraxanda, məsələn, nəyin çatmır, ala bir mümahatda mən kömək eləyirəm. Belələri olub, amma da mən qolumdan tutub, mən efirə gətirəm, məsələn, proyektlər eləyəm, belə bir şeylər yoxdur, yəni... Zəhmət. Hə, yəni o mümahatla oxuyan olsan, 10 min verərəm, gidox. Oxuya bilmirsən, sağ, istəyirsən 100 min ver. İmkan olsa əlinizdə, şov biznesdə nəyi dəyişərsiniz ümumiyyətlə? Şov biznesi oxumayanları qoymaram efirədə, yəni çünki efir elə bir şeydir ki, məsələn, inandırım səni elə oxuyanlar var, kətdə bacada qalıbdır, orada burada nə təhər oxuyanlardır. Heç yanına bir adı yox, sanı yox, bir şey yox. Reklam olunmalı da, bu rəl getmək. Amma bilməli... İllərdir səhnədə olan sənətçi kimləri müğənni hesab etmir, kimləri onu özündən çıxarır. Bilməli görsən ki, məsələn, oxuya bilməyənlər baha gedir. Ondan sonra oxuya bilməyənlər meydan oxuyur. Qanunu sənət olsun, oxusun, Allah yolunu açıq eləsin. Ümumiyyətcə, mən məcbur edirsən bunları deyirəm. Yəni, hər kişi, mənə deyirlər ki, sən filan kəs, məsələn, nə bilim, qaşını alır, üzünü də artdırır. Məsələn, belə sual edir, deyirəm ki, onun öz həyatdə o rahatdır. Sən mənə ver görüm ki, mən bir dənə bir o cırıq cinsdən geyinə bilərəm. Çünki mümkün deyil, çölə də etələyənməzsən ki, bir 10 dəqiqə şəhərdə falan da. Çünki mənə aiddir, onun o kompleks yoxdursa, o rahatsa, onun həyatıdır. Onu maraqlandırmır, manafın ondan xoşu gəlir. Amma siz qəbul eləmişsiniz də belə şeylər. Mən özüm qəlir, çünki mən yenə deyirəm, mən rayonun uzqar bir kəndində böyümüşəm, kənd uşağıyam. Mənim qanımda, genimdə belə bir şey yoxdur. Belə şey görməmişəm də, ona görə mənə yaddır. Bəlkə də mənə Evropada yaşasaydım, Avropada yaşasaydım, bəlkə də mən də elə olardım. Elə danışırsınız ki, nə şiş yansın, nə kebabda. Yox da, düz deyiləm. Hə də, hər ən öz fikir. Məsələn, mənim oğlum cavan yaşında, indi geyimdir. Məsələn, müşür. Baxırdım ki, gördüm ki, bir cins geyilim, yəni o dediyim şeylər, lağ elədiyim şeylərdən. Gördüm, bu rahatdır, nə bunun ətraf belədir. Amma ləzzət onda alırdım ki, yəni bədənində kişilik. Qan axı, kişi kimi danışır, hərəkət kişidir, sadəcə moddur, da bunu geyinir. Dəbdir, hə? Amma biri-biri danışsa, o cinsi də onun da başı kəsib yox edəm. Amma sadəcə moddur, sadəcə bunu geyinir. Geyinir, başa düşsən, amma xarəkdir, manafdır. Sənət yoldaşlarından ən belə etibar elədiyiniz, mən belə deyim də, məsələn, hansı ki bir dəqiqə telefon açsanız, deyirsəz ki, mənə filan şey lazımdır, bura gəl, çat mənə, gəlib çata bilən kimi ola bilər? Valla, hamısı gələr. Mənə elə gəl, çünki mən hamısına elə olmuşam. Bəlkə yoxlayaq. Elə belə bir sınaq keçirdik də. Problem deyil, yəni... Açırsınız telefonu, hə. Ürəniniz istəyən tanınmış simalardan biri ola bilər. Hə, hə. Deyirsən ki, mən filan yerdəyəm, mənə kömək lazımdır, təcili gəlməlisən. Gələ bilərmi görəsən? Gələ bilər. Gələ bilər, deyəcək ki, mən nə bilim onun haradadır, harada. İndi biz qabaqcadan soruşarsınız da, və yaxud deyirsiniz ki, mənə pul lazımdır, görəsən o
Sınavdan yolla bilirim ben onlardan pul istemeler. Onu istemeler. Diye bilirim sen. Kulu başa düşerler. Maşın. He. Maşının lazımdı veya sen bana lazımsın. Maşın lazımdı. Gelebilirsen mi? Bir sual verin onlara görüm. Hakikaten gelip çatabilecekler mi size? Biz onun gelmesini onsuz da reva bilmərik ki o videolu dursun gelsin. Yok aydındır. Sadece mənə maraqlıdır da o etibar məsələsindən. Güvən məsələsindən. Telefonu getirin. Telefon zəhmət olmasa. Hə girəcəyik ora. Kimə zəng eləyəcəyik? Ədalətə yığaram. Ədalət Şükürov? Bəli. Yaxşı bir yığaq görüm Ədalət Şükürov. Manaf bəyin necə dost canlı olduğunu yəqin ki bilirsiniz. Hər kəsə etibar etməyən ifaçının dost sınağından görək həmkarı necə çıxacaq. Salam qardaş. Salam, salam. Nə var, nə yox? Sağ ol, yavaş yox. Manafdır, manaf. O, manaf, Nə tərsən, vəziyyət sağ. Ədalət. Sağ ol. Mənə sən maşına ehtiyacım var, verə bilərsən onu bir gün mənə. Hansı maşını? Axırıncı aldığın. Problem deyil, prosto baxdım sinəm bu başdan, şofir yusun, evətin gəlsin, versin. Hə, yaxşı qardaş, onda mən sənə zəng eləyərəm, deyərəm baxdım. Bugün, sabah, açan. Bugün, axşam üstünə zəng eləyərəm sənə, mənə el lazım idi, görüm düzəlir, düzəlmir. Hə. Sən mədinə şofir yazaq, harit sən gətirsin, yaz. Yaxşı qardaş, sənə zəng edib deyərəm. Oldu mənim qardaşım, öpürəm səni. Öpürəm, öpürəm səni. Sən özüm taksi ilə gedərəm, problem deyil manav, nə sənə deyərəm. Oldu, yox, Allah eləməsə, mən öz maşın verəcəm, sən onu götürəcəm, bir dənə bir yeri var, ondan gedərəm. Öpürəm səni. Yaxşı. Öpürəm, deyim mənə. Ədalət. Alo. Qoydu istəyir. Qoy verdi. Görürsən nə dedi, əz tamaşaçılara həqiqətən maraqlıdır. Deyir ki, taksi ilə gedərəm mən özüm. Maşını dedi, lazımdır, çək göndərim. Mənə heç kim atqaz eləyənməz. O indi o bilir ki, yəqin nəsə ehtiyac var da, mən maşını verib onu alıramsa. Özəl kakras təzə maşını alıb, yaxşı maşını. O bəziləri deyir, şov biznesdə dostu yoxdur. Bir çoxları deyir, mən filan kəslərə etibar eləmirəm, amma insanın özündən çox şey asılıdır. Yəni, bu onun bariz nümunəsi idi əslində maşını. Bilirsən, şov biznesdə belədir ki, hamısı keçirilir də, sınaqdan keçirilir ki, hə, bu nədir, nədir? Ona görə yəni, mənim şübhəm də yoxdur. Çünki gündəlik bir yerdə olduq, maşın nə bir şeydir ki, yəqin ki, demirəm, amma bir maşını yandırım, maşını sürərlər də. Ədalət Şükürov bu sınaqdan üzü ax, alnı açıq çıxdı. Dostluğunuz uzun ömürlü... Manaf Ağayevdən günümüz davam edir və çox da maraqlı bir gün keçirdirik. Manaf müəllim artıq başlayıb, suyu biyəsən, çay içirdik. Bəli, bəs, göstərdən gəldirik. Hə, və Manaf müəllimin dostları bugün buradadır. Tanış eləyin də dostlarımızdan bizi. Fuad. Zaur, Tali, Məhəmməd. Yaxın dostlarını ətrafına toplayan Manaf Ağayev həftə sonu onlara da vaxt ayırır. Biz də fürsətdən istifadə edib, dostlarından onun haqqında fikirlərini öyrəndik. Bu dostlara çox etibar edirsiniz, deyək? Bəli, bəli, günlərik oturduğum. Bayaqlar əslində o dost sınağından bağlı biz bir yoxlama elədik. Dostlarımız çoxdur, indi hələ ola bilər gəldilər, yəni... Ola bilərdi, 10 nəfər də ola bilərdi. İndi təsadüf gəlmiş bura, yəni günorta çay içmək üçün. Amma bu dostlar mənə çox yaxın, əziz olan dostlardır. Mən belə deyim, neçə ildir dostluq edirsiniz? Neçə ildir, indi deyəcək ki, 6-7 il olan var, indi eləsi var 20 illik dili yoxdur burada. Əsas budur ki, xasiyyətimiz tutur, gündəliyimiz tutur, deyib gülməyimiz tutur. Biz bura gəldik, deyib, o gəldi. İçimizdən asaqqalı gəldi. Deyil, vuruz səfər. Hə, bax, bu dost. Bax, bununla... Salam eləkim. Necəsiniz? Gəlin bura, gəlin mənim yanıma. Bundan 40 ildir dostu. Siz də xoş gəlmişsiniz. Ay, 40 ilin dostudur. Bəli, 40 ilin dostudur. Özə çeyir burası haqqında bir məlumat verin. Hə. Azərbaycanda 2 dənə məşhur adam olub, gitara çalanı. Bir rəymiş olub, bir el burası olub. Böyük sənətkarlardan biri olub. Ay, maşallah. Gitarı gətirməmsiniz bugün, hə? Yox, bura çay içmək. Yox, bilmir, heç çəkiliş var. Heç bəlkə də çəkiliş olsa gəlməzdir. Bu bilmir. Yəni demək istəyirəm ki, görürsən, 70 yaşı var, maşallah. Bizdən cavan. Yəni, dostluq da yaşa baxmır, üzərəmiz də. Baxmır, amma dostluğumuz 40 ildir. Məsələn, onun üçün deyirəm, beləsi 40 illik də var, 10 illik də var. İndi Fuad başqa bir yerdə yaşayıb, mən başqa bir nətər biz dostu ola bilər. Gərək ki, Bakıya bir ortağa gərək ki, dostluğumuz başlasın da. İndi mən təbii ki, burada tərifdən biz danışmıram. Tamaşaçılarımıza da maraqlıdır. Səmimiyyətdən danışırıqsa, biz bilirik ki, Manaf Ağayev nə dərəcədə səmimidir. Nə dərəcədə rahatdır sizlə, biz bunu bilirik. Sadəcə bugün dostlarınızdan sizlə bağlı fikirlər almaq istəyirəm. İcazə verirsiniz deyək ki, ki Manaf Ağayev, hə, necə bir insandır sizə görə? Tərifi qoyaq kənara da. Biz bilirik ki, yaxşı insandır.
bilirsiniz de ben de bilirim. Olur da dostlar arasında müəyyən kaprizler olur. Kaprizler belədir ki bu insanla bu cürdür ki bununla düz hərəkət elə ömürlük sənlə nə cür deyirsən eləyirsin. Bununla əyilini elədir. Dəqiqlik de var imiş ha. Dəqiqlik belədir de məsələn o divarın o bir tarafında olan şeyleri bu görür. Burada oturur, arkasını görür. Bununla ona göre de yalan, malan, söhbətler. Dediği işler, bir haqqı hesab olanda da onun dərinliyinə gedir, onu tapmalıdır. Bu neçə illər ərzində ola bilərmi ki, incilik falan olub arada? İncilik, heç bir incilik ola bilməz. Bu 40 il ərzində olmuyor yani? Ola bilməz. Olub, nətər olub, nətər olub. Məsələn, bir söhbət olub, anlaşılmazdır. Belə olanda, ne olsun ki, mən yaşlı deyilir. Deyirim, qabaq, bunu mən düzələm. Bunu sən belə elədir. Aydınlaşdırdık 2 dakika, ondan sonra da olur, her şey tərkəmiz. Ne güzel. Manaf Ağayev ile Fuad niye dostluq eləyir? Manaf Ağayev yaxşı dostu, yaxşı kardeşdi. Yine başladım, tərif ezdim açıcılar. Yine olan şey deyirik de burada, yani, ne var onu deyirik. Xətirini çok istedirik, yaxşı olandı. Yani harda olur olsun, Manaf Ağayev elə Manafdır. Mən elə bir ki, belə deyim də, onun hayatta doğma kardeşim yoktu. Onun xətirini o kadar istedim ki, yani elə bir mənim kardeşim, büyük kardeşim. Yani, sizin dostluğunuz neçə indi? Bizim dostluğumuz 4-5 il var idi. 4-5 il. Bəli. Lazım olanda bir məclisə falan dəvət edirsiniz də, bu söz falan gəlmiş. Yormuş. Əlbəttə ki, bizim aramızda heç vaxtı, yani pul söhbəti olamaz. Dostluqda pul söhbəti olursa, o dostluq ola bilməz. Dostluq ola bilməz. Bu mümkündür. Əgər mən oxuya bilirəmsə, Fuad da deyirsə ki, burada bizim dostumuz orada gel bir mahnı oxu, təbii ki imkan dairəsində. Yəni mən varam. Vaxt eləyib. Oradan mən pul alıramsa, mən hansı olanlıqdan danışa bilərəm? Yox, Fuad deyirsə, gən dostum var, sənin toyuna görmək istəyir, mənə əhmiyyət yoxdur. Ha bu hiç git pulu ona git toyu oxu da. Yəni bütün toyu pulsuz da oxumam. Amma Fuad oturub məclisdə deyirsə, bizim dostumuz imkanım varsa, mənim adımdan və ya dostlar adından bir hədiyyə. Nə olacaq, oxuya bilməsə, bu niyə edə bilməyim? Və dost belə yığılır da. Mən belə yığmışam da dost. Mən dost yığmaq üçün pul xərcləmişəm. Mən can qoymuşam, toylar oxumuşam pulsuz. O buna deyib yaxşı olandı, bu buna deyib yaxşı olandı. Diri belə əmələ gəlmir ki. Belə əmələ gəlmir. Gələk yedirdəsən ki, yəsən. Bəlkə siz deyəsiniz, nə kaprizlər var bir dost kimi? Kaprizlərim çox. Dostlar arasında incilik falan. Bizim Allah'a şükür, yəni dostluq eləyən gündən bizim aramızda heç bir problem yaşanmayıb. Yəni mən üzün deyirəm burada. Kaprizin belə görməmişəm ki, hansısa bir kaprizi olsun. Ola bilsin başqa hansısa bir dostundan arasında narazılıq olsun, amma yəni şəxsən mənimlə olmayıb. Görməmişəm. Olmayıb. Kapriz heç vaxt ola bilməz. Kaprizin bilsən harda ola bilər. Mən deyirəm, burada əslində Manaf mənim pis bir şey yoxdur. Sadəcə mənim çatmaq istədiyim nöqtə. Yox, bildim, bu onu başa düşmədi. Hə, yəni kapriz bu deyə bilərdi ki, inci yox, bu deyə bilərdi ki, onun kaprizliyi budur ki, o düz adam, təmiz adamdır. Ona onu da o dedi. Hə, kələk gəlirsənsə o problem yaranır. Dostları Manaf bəy o ki var təriflədi. Kaprizlərindən söz düşəndə isə görün nə dedi. Yəni məsələn onu o deyildi də. Yəni kaprizliyim əslində kaprizim çoxdur, amma haqqına da. Mən durum bunun üstə nəyə qışqırıb, nə tullanım ki, bu mənim heç oturub sakitcə. Amma mən bunu deyibsə dolan yollan və ya falan şey, düzgünlüyün də, düzgünlüyün kaprizdə. Evdə də elə, çöldə də elə, dosta da elə. Bir də bir şey maraqlıdır mənə. Müəyyən şeylər olanda, bayaq dedinizdə yanlış anlaşılma olabilir də, səhv olanda yaxınlaşıb səhvə etiraf eləmək böyüklüyüdür, özü də bir böyüklüyüdür. Manaf Ağayev ümumiyyətlə belə adımlar atmağa belə varmı ümumiyyətlə? Özü gəlsin, etiraf eləsin. Yəni xarakterindən açığı, faktura elə göstərir ki, siz heç də məsələn etiraf eləyən adamı oxşamırsınız. Gedib səhvimi başa düşdüm deyib, gedim deyim ki, qardaş, mən səhvimi başa düşmüşəm. Amma mən sənə bir söz deyim, qoy bunu tamaşaçılar da bilsin. Çalışıram, mənim səhv eləyən vaxtım deyil, səhv eləmirəm. İnandırım, kəsdiyimiz bu çayın tamı haqqı Allaha and olsun. Özüm belə Allaha and çəkirəm ki, cəmaat insansın. İlah belə körpə uşaq olsun, 15 yaşı olsun, mənim səhvim varsa, mən gedib onun üzündən öpüb könlünü alam ki, mənim bağışda bir səni bir çillə vurdum, səhv elədim də, üzülür. Bunun özü gözəllikdir, bunun özü böyüklükdür. Yoxsa mən, belə nətər deyimi, belə eləyim, mən bundan özür istəmələm, mən bu yaxşı şey deyil.
kənardan ciddi görünsə də, sən demə şov-biznesin ən zarafatçıl, özü demişkən deyib gülən simasıdır manafağayı. Mənim kimi, bəlkə də şov-biznesdə özü bilirlər, indi 90% bilir. Deyib gülən, lağlağ eləyən, zarafat eləyən adam heç ağlığa gəlməz. Amma görürsün. Amma harda da, harda. Yəni, oturub bir ciddi bir yerdə buna bambıllıq deyirlər. Yox, dostlar yeyib, büyünləri mırtdaşırıqsa, dil xoşluq edirsə, məsələn, ədalət olsun, Vasif olsun, Nadir olsun, mən olsun, orada qırğın. Orada gülməkdən heç sübət eləyənməzsən. Çünki çəkiliş yox, heç kim yox, özümüz özümüzə. Sərbəst, rahat. Ağzımıza gələn də deyirik bir-birimizə, heç kimin cimir, heç kimi zarafatdan pozulmur. Çünki o mənə deyil, mən ona deyiləm. Mırtdaşırıq. Adam gələn kimi, amma tez yığışdırır özün və heç kimi ciddi, ciddiyyət. Baxır kimlə, nə tələb. Boşa düşsən. Çünki onlar biz bir-birimizi qəbul edirik. Ədaləti də əslində çox ciddi, belə ağır tanırlar. Ədalət yumurlu adam, deyib gülən adam. Yerində də ciddi, da indi bu efirdə də bir intervə verirsə, cəmaat baxır, 9 milyon baxır. Burada bambılıq eləmək olmaz. 9 milyon nə bilir ki, diqqətli olmaq lazım. Bir dənə səhv edirsən, sonra getdi. Tutur, yazır, çap-başap, o yaxşının hamısı ittibatdır. Sonda da mən istəyirəm bir canlı ifalım proqramı yekunlaşdırım. Azəri dilinə qurban olum mən. Mənə lay-lay çalmışdı anam bu dildən. Yüz dəfə car çəkib yar deyərəm mən. Min dəfə yanışam yanam bu dildən. Nəsimi təyin soysan dözərəm mən. Ya Nəsimi tək soysam dözərəm mən. Ələsgər təki yeri göy bəzərəm mən. Füzulinin qəzərində gəzərəm mən. Vurğunun əykəlin yoram bu dildə, yoram bu dildə mən. Əsiyam ayımız var, ayımız var, ilimiz var. Lahə illəllah deyən dilimiz var. İnanın ey dostlar, bizim biri-birimizdən başqa kimimiz var yayı. Azərbaycanım mənim, əhli müsəlmanım mənim. Azərbaycanım mənim, əhli müsəlmanım mənim.